O, dünya kino tarixində Charlie Chaplin'dən sonra eyni vaxtda həm ən yaxşı aktyor, həm də ən yaxşı senarist kimi Oscar'a namizəd göstərilən ikinci şəxsdir. Onun filmləri ilə böyük bir nəsil yetişib. İtalyan əsilli Amerikalı aktyor, rejissor, prodüser, senarist və ya qısaca hamının tanıdığı Rambo. Lakin o bugünkü məşhurluğu heç də asanlıqla əldə etməyib. Sylvester Stallone 6 iyul 1946-cı ildə New York'da dünyaya gəlib. Onun əyri üz cizgiləri anadan olarkən həkimlərin səhvən vurduğu iynələrin nəticəsində əmələ gəlib. Çətin uşaqlıq illəri yaşayan Stallone valideynlərinin ayrılmasından sonra bir müddət internatda qalır. Daha sonra anası onu oradan götürür və Filadelfiyaya köçərək ikinci dəfə ailə həyatı qurur. Pis davranışlarına görə bir neçə məktəbdən qovulan Stallone sonda çətin tərbiyə olunan uşaqlar üçün xüsusi məktəbə yazılır. Gələcəkdə sinif yoldaşları onun haqqında intervyularında deyəcəklər. Biz düşünürdük ki, o ya elektrik stulunda ya da həbsxanada öləcək. Lakin elə olmur. Stallone aktyorluq məktəbinə yazılır. Miami Universitetindəki təhsilini yarımçıq qoyaraq New York'a yollanır. Aktyor olmağı qarşısına məqsəd qoymuşdu və o bu məqsədinə nail ola bilir. Ancaq buna qədər Stallone gündəlik xərclərini qarşılaya bilsin deyə New York mərkəzi zooparkında şirin qəfəsini təmizləyən, kinoteatrda bilet nəzarətçisi, gecə klublarında mühafizəçi və bu kimi başqa işlərdə çalışır. Paralel olaraq idmanla məşğul olur və teatrda tamaşalarda oynayır. Aktyor həyat yoldaşı və körpəsi ilə bir müddət furqon maşında yaşamalı olur. İtaliya aksenti ilə danışdığına görə onu heç kim öz filmində görmək istəmirdi. Lakin Stallone həyat yoldaşını inandırmağa çalışırdı ki, onda alınacaq, o məşhur aktyor olacaq. Həyat yoldaşı isə uşaqları da götürüb bir müddətli ondan ayrılır. Beləliklə, Sylvester Stallone öz iti ilə kiraya tutduğu balaca, qazsız, işıqsız və susuz evində qalır. Bir müddət sonra isə itinə yemək ala bilmədiyi üçün onu da satmalı olur. Beləliklə, həyatın dibində və tənha qalsa da, o, aktyor olmaq arzusundan əl çəkmir. Ara-sıra kütləvi səhnələrdə yer alan Stallone, boksçu Rocky haqqında senari yazır. Ona bu senariyə görə 15 min dollar təklif etsələr də, o razı olmur. 2 həftə sonra isə 250 min dollar təklifini alsa da, o yenə razılaşmır. Stallone senari üçün 1 dollar istəyir, lakin baş rolda özünün çəkilməsi şərti ilə. O, istədiyinə nail ola bilir. 1976-cı ildə tamaşaçılara Rocky filmi təqdim olunur. Film çox uğurlanır və istehsalçılarına 225 milyon dollar qazandırır. Rocky filmi 10 nominasiyada Oscar mükafatına təqdim olunur və onlardan 3-ünə, həmçinin ən yaxşı film nominasiyasında Qızıl Globus'a da layiq görülür. Sözsüz ki, bu göstəricilər dünya kinosunda yeni bir ulduzun, Sylvester Stallone ulduzunun parlaması demək idi. Rocky 2 və Rocky 3 filmlərindən sonra 1982-ci ildə ekranlara Rambo filmi çıxır. Bu film də bütün rekordları alt-üst edir. Sylvester Stallone həm də antirekord sahibidir. 31 dəfə Qızıl Moruğa layiq görülüb. Mən sizə uzun-uzun onun filmləri haqqında danışmayacağım. Onsuz da siz onun filmləri ilə böyümüsünüz.